Cümə qusulundan sonra dəstəmaz alma almadan namaz qılmaq olar mı? Burada bəzi müftəhidlərin nəzərinə, ki məşhur nəzərdə budur, xeyr. Cümə qusulundan sonra dəstəmaz almaq lazımdır. Amma bəzi müftəhidlərin nəzərinə əsasən də lazım deyil. Nəinki təkcə cümə qusulu, hətta bütün qusullardan ki vacibdir. Hətta məsəhid qusulu vacibdir ya müstəhəbdir və müstəhəb olmağı sübuta yetişibdir. Fitr bayramı və Qurban bayramının qusulları kimi. Bundan sonra bu müftəhidlərin nəzərinə dəstəmaz almağa ehtiyac yoxdur.